Serdar Bey, ben son sualla size müracaat edeceğim. Ben bunu enenevi olarak siyasi parti sədrlərimizə müracaat edeceğim. Onların düşünceleri daha önemli olur ve təbii ki politologların. Mən bayağı sualım əslində bu olmalıydı ki, deyirsiniz ölkədə iki hakimiyyətli mövcuddur və bu get-gedə siyasi mübarizənin daha da kəskinləşməsinin anonsunu verir. Çünki hakimiyyət daxilində bu klan savaşı təbii ki özünü göstərməkdədir və təbii ki, amma hakimiyyət çox təəssüflər olsun ki, daha çox siyasi müxalifət hədəf alır. Bax, siz yaxın aylarda Azərbaycanın siyasi politikasını necə təsəvvür edirsiniz? Nə gözlənilir? Azərbaycanda ki, referendum mesajları var, yeni seçki mesajları var, yəni aşağı-yuxarı kulvarlarda işləyir. Azərbaycan indiki halda yeni bir keçid dövrü yaşayır. Çox vektorlu siyasi sistemlə, tək vektorlu siyasətə keçid. Bütün keçid dövründə kataklizmlər qaçılmazdır. Təxribatlar olacaq, qətlilər olacaq, terror olacaq, o olacaq, bu olacaq. Yaxın vaxtda hakimiyyət əgər bu siyasətini ardıcı davam elətdirəcəksə, birinci növbədə yəqin ki, bir neçə ay ərzində biz Dağlıq Qarabağın azad olunmasına şahid olacaq. Eləmi? Bu istiqamət. Mən bu tam əminəm. Çünki artıq Dağlıq Qarabağ məsələsi Azərbaycan məsələsi olmaqdan çıxıb, bütün müsəlman dünyasının və türk dünyasının məsələsinə çevrilir. Bunu ağlı başında olan hər bir adam bilir ki, Dağlıq Qarabağ problemi Azərbaycanlılar üçün yaradılmış bir problem deyil və ermənilərin xeyrinə yaradılmış bir problem deyil. Ermənistanın yaradılması belə ermənilərin xatirinə yaradılan deyil. Çünki Glinka yazır ki, Azərbaycan işğal olunandan sonra Rus çarı dedi ki, biz necə eləyək ki, bu işğal etdiyimiz ərazilər əbədi olaraq qalsın bizdə. Onda təklif elədilər ki, bu əraziyə xristiyan xalqlarını gətirmək lazımdır. Hı-hı. Getdilər bütün o vaxtı Qacar imperiyasının ərazisində nə qədər erməni var, onları müxtəlif yollarla, əvvəlcə qorxutdular, öldürdülər, elə gəlmədilər. Əmlak zat vədilər, gəlmədilər, axırda nə inədilər? Bunların iki dənə ermənilərin, biləsiniz, təriqəti var. Biri Qriqoryan, biri Nesteryan. Qriqoryan kilsəsi katolikdirlər, nəsrani yox, Nesteryan. Bu katoliklərin, Harslar olaraq nəsrani. Hə, ola bilər. Katoliklərin, keşiklərin yığda gətirilər etməzdilər. Bilirsiniz də, katoliklərə görə keşiş olmasa ibadət eləmək olmaz. Onda erməni dindarlar dedilər ki, biz dinimizdən imtina eləyə bilərik. Hər var yoxları atdılar, gəldilər indiki Ermənistan arasına. Nesteryanlar gəlmədi. Bugün Ermənistanda Nesteryan təriqəti olan bir dənə olsa erməni yoxdur. Nesteryan təriqətində olan bütün ermənilər Fransadadır, Amerikadadır, Suriyadadır, İrandadır. İranda var. Onlar Ermənistana gəlmədilər. Çünki onların keşikləri bu rolu oynamırdı. Yəni, ermənilər də başa düşür ki, erməni ziyalılar da başa düşür ki, Ermənistan Rus maraqları üçün yaradılıb və nə üçün? Turanın meydana çıxmasını qarşılanmaq üçün, Türkiyəni zəiflətmək üçün, Türkiyənin arxasında onun kürəyinə bir xəncər saplamaq. Əslində, baxsan, Ermənistan Rusiyanın, Türkiyənin arxasında sapladığı bir xəncərdir. Bunu belə başa düşmək lazım. Nə dövlət, nə harda, nə dövlət, 1 milyon yarım əhalisi var. Azərbaycan tarixi torpaqlarında yaranan mədəniyyəti yox, elmi yox, hər şey bizdən oğurlayıb, dilimizi oğurlayıb, mətbəximizdə dolma mənim. Deyib dolma özü deyib dolma mənim. Ermənisən, erməni deyəndə deyirəm dolmanın adı nədir? Hətta bunlar Ermənistan sözünü izah eləyə bilmirlər, Yerevan sözünün mahiyyətini izah eləyə bilmirlər. Yəni bu qədər boş bir mənasız şeydir. Amma Rusiya bunlarından istifadə edir və burada da Qarabağın işğalı da yeni bir Türkiyə, türk dünyasının bütövləşməsidir. Biz də yeni dünya düzəni millətlərin ittifaqlarını birliyə olacaq. İndi ayrı-ayrı dövlətlər əgər ittifaq yaradıbsa BMT-də, gələcək dünya düzənində, məsələn, Ərəb birliyi təmsil olunacaq orada, türk birliyi təmsil olunacaq, Slavyan birliyi təmsil olunacaq. İndi bu türk birliyinin əmələ gəlməsinə imkan vermirlər ki, yeni dünya nizamında türklərin söz hüququ olmasın. O Tayyip Erdoğan ki, neçə vaxt deyir, dünya 5-dən böyükdür. Tayyip Erdoğan onun siqnalını verib ki, Türkiyə yeni dünya nizamında söz sahibi olmaq istəyir. Bugün Suriyaya girməsi, İraqa girməsi, Liviyaya girməsi, Azərbaycanda, Qarabağda bizim yanımızda olması yeganə bir məqsədi var. Həmin o Rus dünyanın 5-dən böyük olmasını sübut eləmək və əmələ keçirmək. Dağlıq Qarabağ işğaldan azad olunmayana qədər Türkiyə super güc ola bilməyəcək.